Məsələn, Əhməd Dikən sakini İsmail Salih Xəlloğlu. Əvvəla hamını salamlayıram. Əvəz müəllimə döyüş təşəkkürümü bildirirəm ki, mənə bu vaxt məhdudiyyətini verib ki, öz müraciətimi eləyim. Cənab Prezident, müraciətim yenə sizədir. Keçən dəfə müraciət eləmişdim ki, bəs beləncə də bir dənə xaricdən nümayəndə gətirin, biz dərdimizi ona deyək. Mən bəziləri qınadılar ki, bu söz niyə deyirsiniz? Nümayəndə deyəndə hüquqşünas demək istəyirdim. Fikrim bu idi. Ki bəs beləncə, indi yenə müraciətim sizədir. Sizədir. Bu mənim hökmüm. 27 sentyabr 2010-cu il. Yazılıb ki, İsmail Salih Xəlloğlu 10 il həbs olunsun. Buna da qutardı. Nə ödənişim var, nə bir şey qutardı. Bu bir şey hökmdə İmanov Dilaranın hökmüdür. Onu da yazıblar ki, biz həbs olunan sonra 2009-cu il İmanov Dilaranın həqiqəti deməmək üçün onu yalandan dəlxanaya göndərdilər. Dəlxanaya göndərdilər ki, bəli, bu həqiqət deməsin. 3 ildən sonra anlaqlı gəldi. Ənvər Seyidovun qərarı ilə 2013-cü il qərarı ilə. İmanova Dilara 11 il həbs qərarı verildi və 715 min pulu İmanova Dilara və qeyrisindən tutulub zərər çəkmişlər ödənsin. 715 min. İmanova Dilaranın apellyasiya məhkəməsi Vaqif Musaqulov sədrlə keçən məhkəmədə Musaqulov aydınlaşdırır ki, bu qeyrisi yox qeyrilərdir. Qeyrilər kimlərdir? Cənab Prezident. Qeyrilərin Azərbaycan hüquq orqanlarının gücü çatmadı bu qeyrilərin araşdırmağa. Mən unutdum ki, müraciət eləməyə. Onu bildirirəm ki, mən Elman Rüstəmovun maşınların faizsiz satmaqda İmanov Dilaraya kömək eləmişəm. Axırda bizim ikimizi tutublar. Kək bu tutun, mən Elman Rüstəmovun mabini işləmişəm. Bütün banklardan faizləri biz silmişik. Banklarda da maşınlar faizsiz silinirdi. 20 minli maşına 30 min pul çıxardırlar 5 dəqiqə ərzində. Ayda da boş çeklər verirdi. Bunu mən dəfələrlə demişəm, yenə deyirəm. Bu qeyrisini Azərbaycan hüquq orqanlarını gücü çatmadı ortalığa çıxartmağa. Amma mən də elə hər gələndə bu küçədən bir günləri bu Əvəz müəllimin verilişinə gələndə küçədən soruşam ki, balam bu qeyriləri görürsən kimdir? İmanova Dilara deyir ki, yaxşı, mən pulumu ödəyirəm. Mənim həbs olmuş əmlakımı 2010-cu ildə, 2014-cü ildə bunun evləri, maşınların həbs olunub. Deyir, onlar versinlər, mən pulumu ödəyirəm, artıq da pul qalır, mən kirayədə qalıram. Cənab Prezident, bu adam kirayədə qalır. Və bu evləri, maşınları kim satır? Bugünkü günü Daxili İşlər Naziri, Baş Prokurorluq oyun çıxardır. Daxili İşlər Nazirindən mənə deyəndə iki nəfər zərər çəkmişi masalını məhkəməsinə çağırmışlar izahat almağa. Mənə də müstəntiq Anar adında yoldaş xahiş elədi, bəs gələrsən sənədləri götürməyə deyim, valla sənədlər Bakıdadır. Təzədən bir 40 manatda yol xərci verdim, gəldim sənədləri aldım apardım. 15 manatda verdim, bu sənədlərin kopyasını çıxartdım, mənim hökümümdən Dilaranın hökümünü verdim ona. Akasa bu hökm bunlara lazımdır. Mənə izahat tələb edir, dedim, bəli, mən izahat yazaram. Amma cənab Vilayət Eyvazova. Dedilər ki, nətər? Dedim, yox. Əgər mənə tutduran müstəntiq bir gün oradadırsa, həmin müstəntiq mənə deyib yuxarının əmridir. Bir gün onun da vəzifəsini, biraz da pağonun böyütmüsünüzsə, mən ona hansı ərzəni yazmalıyım? Hansı izahatı yazmalıyım? Dedilər, yox, Vilayət Eyvazova yazsın, biz izahatı ona verənmərik. Üzün sətdur sizə deyirəm. Ay Vilayət Eyvazov, əgər bir günü Vüqar Tağıyev oradadırsa, bu onun müdürü var, Ağır Cinayətlər demək şöbəsinin rəis Polkov leytenantı Elnur Novruzov. Mən bu yoldaşdan aynı 18-i danışmışam. Əgər nədir bu, Vüqar Tağıyev bunun mavinidirsə, bu məlumdur, mavin bir günü Respublikada kimi götürürlər. Bu bizim şəhətimizə kim baxılacaq? Mənim o yazdığım izahatda cırb atacaqlar. Əgər polis orqanları belə səlahiyyət sahibdirsə, üzümü sizə tuturam. Cənab Nazir, bir dənə xahiş edirəm, sualıma cavab verin. Mən 2008-ci ildə sizin polis şöbəsində bir yoldaşa maşın satmışam. Həqiqi mənə də maşın satmışam. Düzdür, həmin vaxtı vəziyyət çətin idi. Buna maşın verməkdə bir 4 ay yubanmışam. Elə bir 2008-ci nədir bu, dekabr ayı pul maşın verməkdi ona. Bu gəldi çıxdı 8 martda, 2009-un 8 martında bu yoldaşa maşın vermişim. 20 min pul verir, bu 4 ay yubanmağa görə də bu yoldaşa 2500 pul çıxmışam. Keçən həftə mən bu yoldaşa zəng görürəm ki, bəs beləncəyik. Deyirəm ki, bəs indi oradan da, özü haca gedib ki, bəs bir halallıqlar lazımdır. Yüngü varı, bəs o puldan yavaş-yavaş qaytarmaq. Mən demədim hamısını birdən, yavaş-yavaş. Bunun da mənə 23.500 dolar 2009-cu ilin 8 martından borcu var. Deyirdim, sən mənim pulumu nə qədər fırlamışsan o vaxtı? Bu adam o vaxtı kapitan idi, indi bəlkə də mayordur, polkovnikdir, yalan deyərəm. Mən də həmin yoldaşa deyirəm ki, yoldaşa demək istəmirəm, ey cənab nazir. Mən bir şey öyrənmək istəyirəm ki, bu polislərin pulunu başa düşürəm. 4 ay mən fırlamışam.
Bunlar da 13 yıl, 3 ayda mənim pulumu fırlayır. Həmin diyetinde o vaxt kapitan edildi, nesilse özü bilər, mənim aralandırmır. 13 yıl, 3 ayda bu, həmin 4 ayın əvəzini yermedi ki, bu pulu, mənim ona girmem borcum vardı, bu ne? Bunları da koyuram qırağa. Yəni, bugünkü günü bu adamlar, dekabr ayı, 2010-cu ildən evlere, maşınlara həbs koydular. 2014-cü ildən bu həbs olmuş nedir? Əmlaklar hansı cəhənnəmə gedir? Sual verin. Kəmran Əliyev, Cənab Baş Prokuror. O çözü qoy tapın bir tane konuştum. Mən demək ayın, keçən ay, çağırmışlar Baş Prokurora. Yani baxdım, sənə bir tapın. Baş Prokurora. Telefon nömrəsində yazmıştım. Bir dəfə demişəm, yenə deyirəm. Demək 437-28-80. Bir də 361-0013. 19 mayda bu. Zəng verin mənə Baş Prokurordan. Mənim 12 vərəqlik cinayetçimi oxuyub. Boşum, heç bir anlamıb. Anlamıb məlumdur. Kimin oğlu da aparıb qoyublar Baş Prokuror. O da işləyir. Onun prokuror səhvədə olsaydı anlayardı. Bir də 437-28-80 nömrəli. Güya dəftərxananın adıdır. Orada hansı küçə adam işləyənməz. Nə də məni kimsə ələ sala bilməz. Cənab Baş Prokuror. O dələduz kimdir? O bandit kimdir? Ora Baş Prokuror odur. Bandit idarəsi dör. Xahiş edirəm bu nömrəni çıxardın. Polisdən onun səs yazısını da çıxarda bilərsiniz. Görün ki, məni kimdən görüb çağırıb ola ki, məni qəbul eləmir. Daxili İşlər Naziri. Bir xanım zəng vurur ki, sizin ərzinizi almışam. Bu ərzini mən ora göndərmək üçün bilirsən nə qədər pul verirəm? Bilirsən Daxili İşlər Naziri o ərzi ora nə tədir gəlib çıxır? Almışıq. Xanım deyir, niyə şikayət eləmisiniz? Aydınlaşdırıb deyəcək. Ayın 18-də mənə zəng vurur. Zəng vurandı. Ondan sonra zəng vurulmayıb. Yenə sözüm sizədir. Cənab prezident. Bugünkü 40-dan yuxarı həbs olunmuş. Borçsuz yığılan maşınlar var. Həbs olmuş maşınları atıram bura. Həbs olmuş evləri atıram qırağa. Cənab prezident. Bu 40-dan çox borçsuz yığılan maşınların qiymətini elə 23-ü burada otur-otur səhərdən hesablayıram. 730 mini keçib. Yəni bunlar 1 milyondan yuxarıdır. Bir dənə mənim nə ittiham haqqında heç bir söz yoxdur. İndi Allah xətrinə sizdən bir xahiş edirəm. Cənab Baş Prokuror. Fuad Ələsgərov. Yenə deyirəm. Ramiz Zayev. Baş Prokuror. Kəmran Əliyev. Daxili İşlər Naziri. Vilayət Eyvazov. Hamıza deyirəm. Hamıza ha. Hamıza deyirəm. Bu ölkədə 1% qanun varsa hamıza deyirəm. Bir dənə. Vüqar Tağıyev ölməyib qalıb. Vüqar Tağıyevin rəisini çağırırım gəlsin. 2-3 nəfər də Daxili İşlər Naziri. Mən Əvəz müəllimdən xahiş edirəm. Bizə bir saat burada vaxt verir. Xahiş edirəm ha. Laf bütün 200-lərə çəkmiş adından xahiş edirəm. Bizə bir saat buradan vaxt verir. Baş prokuror. 2 nəfər, 3 dənə prokuror qoy. 3-4 dənə də hakim gətirsin. Mənim bu hökmüm. Bu mənim hökmüm. Bu İmanova Dilaranın hökmü. 20% çox demirəm. 20% deyin ki, buradakılar düzdür. Bu 5 milyonu sizə halal eləyirik. 5 milyonu cənab prezident. Bu ölkə hava, bu nə bilim valla, kimə deyirsiniz? Gözündən gəlsin bu Elman Rüstəmov. Ona halal eləyər ki, deyər ki, yaxşı elə bizim fırımızı görürsünüz. Halal eləyər ki, 20%-ni sübut eləsinlər ki, bu hökum düzdür. Kişinin oğlu mənə iş verirlər 10 il, 20%-ni. Yığın bu cərət çəkmişlərin adından da deyərim ki, balam, çəkilin dünün kənara, bizim 20% günahımız var. Amma bu cür haqsızlıq olmaz axı. Bu cür haqsızlıq olmaz. Bunu vallahi Allah götürməz. Elə bilsən Elman Rüstəmov mənim fırımı yiyə biləcək. Vallahi Allah ona qəzəb eləyəcək. Eləyib bəlkə də özünün bir xəbəri yoxdur. Bugünkü heç nə demirəm. Allahı ortada görün. Komissiya təşkil edin ki, gəlsin, bizim işimizə baxsın. Həbs olmuş əmlakları, mənim öz haqqımı istəyirəm, cənab prezident. Öz haqqımı istəyirəm ki, hansı 2 milyonu zülmlə qazanmışam. Mən niyə Elman Rüstəmovun yerinə bilmirəm, ödəməliyəm. Yenə Allahı görün, ortada xahiş edirəm. Qaytarın istintaqa cəmaat öz haqqını alsın. Allah köməz olsun.